Deyilir ki, niyə 70-80 nəfər yoluxma olanda karantin rejimi sərtləşdirilib, indi yoluxma artanda yumuşalmaya gedilir. Qafqaz İnfo'nun verdiyi xəbərə görə bunu Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı deyib. O bildirib ki, bu müddət ərzində maarifləndirmə işləri aparılıb. İctimai xadimlər çağırışlar edib. Lakin buna baxmayaraq, əhalinin karantin qaydalarına əməl etməməsi nəticəsində yoluxma artdı. Bəzi şəxslər bugünkü yoluxmanı ikinci dalğa adlandırırlar. Lakin bu belə deyil. Bu həftə sonu qapanma tam olacaq. Bütün əczaçılıq subyektləri və marketlər bağlı olacaq. Vətəndaşlar ərzaq və tibbi ləvazimatları bugün və sabah ala bilərlər.